Ermənistan Ermənistan Azərbaycanına qarşı hədə və təhdidlərini davam etdirir. Son günlər belə bir təhdid Azərbaycanın tarixi şəhəri Gəncənin vurulacağı ilə bağlı yayılıb. Ölkəmizin işğal olunmuş ərazilərində yaradılmış cinayətkar rejim vasitəsilə səsləndirilən bu bəyanat Ermənistanın ölkəmizə qarşı təcavüzünün, nifrətinin, Azərbaycanofiyanın növbəti təzahürüdür. Bu fikirlər Dağlı Qarabağın Azərbaycanlı icmasının bəyanatında yer alıb. Bəyanatda deyilir ki, Gəncə kimi qədim tarixə malik, dünya mədəni irsində xüsusi yeri olan şəhərin hədəf seçilməsi Ermənistanın insanlıq əleyhinə yönəlmiş təhlükəli siyasətindən xəbər verir. Bu bir daha onu göstərir ki, Ermənistan terror və vandalizmi dövlət siyasəti səviyyəsinə qaldırıb və bu gündə həmin xəttdə israrla davam etdirir. Bu son günlərdə yayılmış Ermənistanın milli təhlükəsizlik strategiya sənədində də öz təsdiqini tapıb. Beşəriyyət tarixində mühüm rolu olmuş qədim sivilizasiyanın məhv olmasına səbəb olan Ermənistan rəhbərliyindən ayrı nəsə gözləmək mənasızdır. İşğalçı Ermənistanın dağıtdığı, məhv etdiyi həyat və irsimiz üzərində də öz dırnaqarası rifahını qurmağa çalışır. Bir tərəfdən Gəncənin mülki əhalisini qırğına məruz qoymaqla təhdid edən bu ölkə, digər tərəfdən işğal etdiyi ərazilərimizdə yaşayan Tırnaqarası mülki əhalinin qorunması üçün yeraltı sığınacaqlar tikir. Bu onu göstərir ki, Ermənistan münaqişəni sülh yolu ilə həllində maraqlı deyil və ölkəmizə qarşı olan hücumlar üçün fürsət və bəhanələr axtarır. Biz münaqişənin danışıqlar yolu ilə həllini istəyirik və dağlıq Qarabağın erməni cımasının Azərbaycanlı icmayla bərabər ölkəmizin ərazi bütövlüyü çərçivəsində sülh şəraitində birlikdə yaşamasını dəstəkləyirik.